kim ölüb rəhmət olun? Ağlamağın faydası yox. Bizim mən xoş günümüz matəm olan vaxta düşün. Kim ölür çox da deyil, azca gözüm yaşla dolur. Mağarın hər tərəfi yağlı yiyən başla dolur. Çay olur, halva olur, boşqabımız aşla dolur. Bizim adət belədir, qarnımızın hörməti var. Bu tılıq qarnımızın gör nə qədər qiymət var. Ölüdən söhbət açan yox, hamı dərdin danışır. Üzü saqqallı baba nə isə demək üçün çalışır. Yasımız möcüzədir, hətta küsənlər barışır. Ölənin ruhunu biz şadlıq ilə yad edirik. Hələ göylə sürünən ruhunu da şad edirik. Qəbir üstü bəzənir, tək-tək ora güldəririk. Özümüz getmirik, kimsə gedir göndəririk. Bu boyun borcudur ki, ev satırıq, yas veririk. Ya da ki, yas veririk, pul yığırıq, ev alırıq, təzə evdə yığışıb, təptəzə yas saxlayırıq. Bu yağan sanma yağışdır. Yerə heyrət dökülür. İçi heyrətlə dolu bir qazana ət dökülür. Üçünə, yeddisinə, qırxına millət dökülür. Belə bir çox yasımız musiqisiz toy kimidir. Heç bilinmir bu nədir. Xəbərim var, məşədi. Toya bənzər yasdan.